Vüsal Sadıqov 44 günlük vətən müharibəsindəki iştirakı ilə öz adını əbədi qəhrəmanlıq tariximizə yazanlardan biridir. Müddətdən artıq hərbi qulluqçu olaraq 6 il vətənə xidmət edən Vüsal 2-ci Qarabağ savaşında da idarə etdiyi hərbi avtomobillə döyüşlərə qatılaraq böyük fədakarlıq göstərib. 34 gün vətən müharibəsində mərdliklə xidmət edən Vüsal Sadıqov Füzuli rayonunun Seyid Əhmədli kəndində minaya düşərək şəhid olub. Doğmaları Vüsalın ən çətin vaxtlarda belə vətənə xidmətdən daim qürur duyduğunu bildirirlər. Şəhidliyə yüksələn övladlarının itkisi ağır olsa da, bu acıya düşmən üzərində qazanılan qələbə ilə təsəlli tapırlar. Vüsal əsil hərbiçi idi, əsil fədakar idi. O, Bakı Cəbrayıl, Bakı Qubadlı, Bakı Zəngilan, Bakı Hadrut, Bakı Füzuli yollarında gecə-gündüz yuxu bilmədən yollarda idi. Və oktyabrın 30-da Füzuli uğrunda gedən ağır döyüşlərdə idarə etdi, maşınla minaya düşdü və şəhid oldu. Valideyn üçün övlad itkisi ağır dərddi. Lakin bizim təsəllimiz Azərbaycan ordusunun ermənilər üzərində çaldığı möhtəşəm qələbə oldu. Füzuli rayonunun Əhmədbəyli kəndində yaşayan Sadıqovlar ailəsinin vətən müharibəsindəki qələbədə xüsusi rolu var. Ailənin bir övladı şəhid, digəri isə qazi olub. Vüsalın qardaşı, müddətdən artıq hərbi qulluqçu Ramin Sadıqov da Füzuli uğrunda döyüşlərdə qəhrəmanca vuruşaraq ayağından yaralanıb. Tarix müəllimi, şəhid və qazi anası Gülü Sadıqova tədris etdiyi fənnə bir vaxtlar oğullarının da şərəfli imzasının yazılacağını ağlına gətirmədiyini deyir. Şagirdlərimi inandırırdım ki, zaman gələcək, qeyrətli Azərbaycan oğulları, qeyrətli Azərbaycan xalqı ayağa qalxacaq, işğal edilmiş torpaqlarımız azad edəcək. Bəli, həmin zaman yetişdi. Ancaq mən bilmirdim ki, bu 2-ci Qarabağ döyüşündə mənim Elmir kimi, Yaşar kimi şagirdlərim həlak olacaq. Mən bilmirdim ki, oğlum Ramin qazi olacaq. Mən bilmirdim ki, ailəmizin son beşik övladı balaca Vüsalımız şəhid olacaqdı. Oğul ikisi ağır bir şeydi. Ancaq qürur verir ki, oğlum vətən yolunda, torpaq naminə 200 il əl olmayan işlərdə bizim də bir balaca uşaqlarının qatqısı var. Bir oğlum qazidir. O bir oğlum da, mən oğlanlarımdan fəxr edirəm ki, bu dövlətə xidmət ediblər. Niyəsə bütün Azərbaycan xalqı bu müharibədə elə bir-biri yaratdılar ki, heç kim deməz ki, mənim oğlum şəhid olub və vətən sağ olsun. Əsas məsələ torpaqlarımız azad oldu. İndi başımızı dik, həm də uza. Bütün ölkələr baxdılar ki, Azərbaycan xalqı elə belə xalq deyil. Onun lideri də lideri, xalqı da yaxşı xalqdır. O xalqı əzmək olmaz. Hərbçi oğulları ilə qürur duyan ata-ana kimi bütün azərbaycanlılar, qohumlar və həmkəndlilər də Vüsal və Raminlə fəxr edirlər. Vüsal 34 günlük döyüş yolu keçdi. Bu 34 gündə çox zəhmətlər çəkdi, gecəsi gündüzü olmadı demək olar ki. Bir ay müddətində biz demək olar ki, Vüsalı görmədik. Şəhid olmamışdan 2 gün öncə sanki bizlə görüşməyə gəlmişdi. Biz elə görüşdük həmən dövrdə. Çox şükür ki, o bizə qismət oldu. Oturduq söhbətləşdik oradan, buradan, yəni oradakı gedişatdan. Deyir, narahat olmayın. Bizim Azərbaycanın elə bir ordusu var ki, yenilməz ordudur. Bəlkə də deyərdim dünyada elə bir ordu yoxdur. Torpaqlarımızın azadlığı naminə canından keçən Vüsal Sadıqov döyüşlərdə göstərdiyi şücayətə görə Prezident İlham Əliyev tərəfindən vətən uğrunda medalı. Qardaşı Qazi Ramin Sadıqovsa Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub.